5-ci sinif dərsliyindən səhifə 134 növümüz ümumiləşdirici tapşırıqlardır. Birinci tapşırığa baxırıq. Burada birinci tapşırığın birincisində. Düzbucaqlı formalı bir həyət, yəni həyətin uzunluğu enədən 2 dəfə böyükdür. Həyətin perimetri 240 metr. Bu həyətin eni və uzunluğu neçə metrdir? Bunu tapmaq üçün əvvəlcə düzbucaqlı formasında həyət, yəni həyətin şəklini çəkmək lazımdır. Həyətin uzunluğu enindən 2 dəfə böyükdür. Yəni uzunluğu eni A-dırsa, uzunluğu olacaq ondan 2 dəfə böyük, yəni 2A. Bu zaman bu şəkildə qeyd edərik. Və həyətin perimetri, yəni bunların hər birinin cəmi birlikdə perimetri 240 metr. Yəni biz bilirik ki, perimetrdə A üstə gəl B, yəni eni və uzunluğunun cəminin 2 misli. Yəni 2-yə vurmaqla tapa bilərik. Biz isə B-nin yerinə 2A-dır. Çünki yenə qeyd olunub ki, uzunluğu enindən 2 dəfə böyükdür. Bu zaman perimetrini taparkən bizə artıq perimetri 240 metr olduğu qeyd olunubdur. Və burada A-nı, yəni en üstə gəl, yəni bu və yaxud da ətrafını toplamaqla da qeyd edə bilərik. Yəni verilmiş olmadı ən deməli daha asan bilməyiniz üçün A üstə gəl 2A və üstə gəl növbəti eni və digər tərəfi 2A. Yəni və yaxud da burada belə də yazmaq olardı. Cəmi 240-a bərabərdir yazırıq. Və yaxud da belə də yaza bilərik. Eni A-dırsa, uzunluğu 2A-dır. Onu 2-yə vurarıq. Çünki 2 dənə A, 2 dənə də 2A var. Yəni bu şəkildə bu düsturu əsasən də qeyd edə bilərik. Bu şəkildə A üstə gəl 2A vur 2 kimi də yaza bilərdik. Yəni hər iki halda eyni hesablanacaqdır. Növbəti davamında isə A-ları toplayarıq. Yəni 1 üstə gəl 2 3 3 üstünə deməli 4 4 üstə gəl 2 6 və yaxud da A-nın üstünə 2A gəlsək 3A olacaq. Vuraraq 2-yə alınacaq 240. 3-ü 2-yə vuranda 6A olacaqdır. Bu da 240-a bərabərdir. A-nı tapsaq, olacaqdır 240-ı bölərik 6-ya. A da bərabərdir, yəni eni 40-a bərabərdir. Demək ki, burada düzbucaqlı şəklində olan həyətin eni 40-dırsa, uzunluğu ondan 2 dəfə böyükdür. Yəni 40-ı vuraraq 2-yə alınacaq 80 metr. Bu həyətin eni və uzunluğu neçə metrdir? Cavabda eni 40 metr, uzunluğu isə 80 metr olacaqdır. Yəni ondan 2 dəfə böyük. İkincisində baxırıq, birinci tapşırığın. Perimetri 120 metr olan P bərabərdir 120 metr. Düzbucaqlı formalı başlayan uzunluğu enindən 3 dəfə böyükdür. Yəni, eyni ilə birincisində olduğu kimi, lakin burada 3 dəfə böyükdür. Əgər burada eyni B-dirsə, uzunluğu ondan 3 dəfə böyük. Yəni, 3, B. Yenə bu şəkildə qeyd edərik. Və biz bilirik, perimetrin düsturu A üstə gəl B, uzunluğu və eyninin cəminin 2 mislinə bərabərdir. Biz artıq eyni B-dir. Üstə gələrik uzunluğu. Ondan 3 dəfə böyük. 3, 5. Və onu vurarıq 2-yə. Aldığımız mütəzənin daxilindəki ədədi vurarıq 2-yə. Alacağımız perimetrin uzunluğu 120-dir. Yəni, bizə perimetr verilibdir və verilən perimetrə görə biz bu düzbucaqlının ölçülərini tapmalıyıq. Və əvvəlcə bunu hesablayaq. B-nin üstünə 3B gələndə alınacaq 4B. Vur 2, bərabərdir 120. 4-ü 2-yə vuranda 8, alınacaq 8B, bərabərdir 120-yə. B-ni tapmaq üçün 120-ni 8-ə bölərik. B də bərabərdir 15. Demək ki, eni olacaqdır 15 metr. Uzunluğu isə ondan 3 dəfə böyük, yəni 3, 3 vur 15, alınacaq 45 metr. Bu da uzunluğudur.
Bizdən verilən sual isə bu bağçanın sahəsi neçə kvadrat metrdir? Yəni eni 15, uzunluğu 45 olarsa sahəsini tapmaq üçün eni və uzunluğunun hansına bərabərdir? A vur B-yə. 15 vur 45 kimi hesablayırıq. 15-i də 45-ə vuranda 675 kvadrat metr. Çünki verilən ölçüm vahidi, uzunluq vahidi metrlədir. Sahə dedikdə isə kvadrat metr kimi qeyd edirik. İkinci tapşırığa baxırıq. İkinci tapşırıqda şəkildə məktəbin planı verilmişdir. Bu plana görə məktəbin həyət yanı sahəsi neçə kvadrat metrdir? Deməli, burada məktəbdə şəkildə, kitabınızdakı şəkildə baxsanız, orada qeyd görərsiniz ki, məktəbə hazırlıq korpusu. Birinci, məktəbə hazırlıq korpusu, yəni verilən məktəbin planında məktəbə hazırlıq korpusunun ölçüləri 8 metr və 30 metrdir. Futbol meydançası ölçüləri 14 metr və 40 metrdir. Məktəb binası. Binası 12 metr və 60 metrdir. Ümumilikdə məktəbin planına, yəni ümumilikdə məktəbə aid olan bütün sahənin ölçüləri isə onu tapmaq üçün diqqət yetirsək, daha doğrusu şəkli təxmin olaraq bu şəkildə qeyd çəkim. Onun üzərində qeyd edək. Bu məktəbə hazırlıq korpusudur. 8 və 30 metrə bərabər. Və həmin ölçüdə aşağıda məktəb binası. Binası. Bu da ölçüləri 12 metr və 60 metrdir. Bu məktəbin ümumi planında bu ölçü 50 metrə bərabərdir. Yəni bu sahənin, bu düzbucaqlı şəkildəki sahənin planın uzunluğu, daha doğrusu eni 50 metrə bərabərdir ümumilikdə bu hissə. Və futbol meydançası da qeyd olunub. Bu da futbol meydançasının da ölçüləri 14 və 40 metrdir. Deməli, əgər bizdən tələb olunan bu arada qalan həyət yəni sahənin tapmaqdır. Bunu tapmaq üçün əvvəlcə bilməliyik ki, ümumilikdə bu məktəbə aid olan hissənin, yəni düzbucaqlı şəkildə olan sahənin ölçüləri nə qədərdir? Eni və uzunluğu. Biz bildik ki, bu eni 50 metrdir. Uzunluğu isə bunu bilmək üçün bölündüyü hissələrin uzunluqları cəminə bərabərdir. Yəni, bura 30-sa, qarşısındakı tərəfdə 30-dur. Əgər bu hissədən qeyd olunub dəştiriklərlə ki, yəni buradan, demək ki, bu hissə bunun qarşısındakı paralel olan hissə də 30-a bərabərdir, 30 metrdir. Məktəbin binası da 60 metr olduğu üçün uzunluğu, demək ki, bu ümumilikdə bu sahənin, bu düzbucaqlının uzunluğunu tapmaq üçün bölündüyü hissələrin cəminə bərabərdir. Yəni, 30 metr üstə gəl 60 metr, 90 metrə bərabərdir. Yəni, buna aid olan sahənin eni 50 metr, uzunluğu isə 90 metrdir. Və həyət yəni sahənin nə qədər olduğunu bilmək üçün ümumi buna məktəbə aid olan sahənin tapmalıyıq. Yəni, bu düzbucaqlı şəkildəki sahənin məktəbin sahəsini tapmalıyıq. Sonra həmin bütövlükdə bu böyük düzbucaqlının sahəsindən məktəbə hazırlıq korpusu, futbol meydançası və məktəb binasının əhatə etdiyi sahələrin, yəni bu bölünən hissələrin sahələrinin cəmini çıxarıq ki, qalan hissənin sahəsini tapaq. Bunun üçün məktəb binasının məktəbə hazırlıq qrupunun sahəsini tapmaq üçün məktəbə hazırlıq korpusunun
sayısını taparsan onun eninin uzunluğuna bırak. 8 vuru 30 alınacaq 240 metr. Və futbol meydançasının sayısı olacaq 14 vuru 40. Yəni ölçülərini bilirik ki, eninin uzunluğuna vurmaq lazımdır. 14'ü 40'a vursaq alınacaq 560 metr. Kvadrat metr daha doğrusu sayısı. Və S bərabərdir. S bərabərdir sahəsi 12 vur 60. Bu da 720 kvadrat metrə bərabərdir. Və ümumilikdə məşqdə və ona aid olan sahələr birlikdə, yəni bu hissə planda verilmiş hissənin ümumi sahəsini tapmaq üçün yenə də enin uzunluğuna vurarıq ki, bütövlükdə buna məşqdə aid hansı sahəni əhatə edir. Yəni burada S bərabərdir 50 vur, yəni eni 50-dir, uzunluğu isə 90-dır. Alınacaq 4500 kvadrat metr. Ümumiyyətlə, bütöv sahənin 4500 kvadrat metr olduğunu bildik. Bütöv sahədən çıxarıq, yəni 4500-dən çıxarıq, məktəbin hazırlıq korpusunun sahəsinin 240 üstə gəl, futbol meydançasının sahəsi 560 üstə gəl, məktəb binasının sahəsinin cəmini ki, qalan hissə məktəb yəni sahəyə aiddir. 4500-dən yenə də çıxarıq. 240-dan 560 olacaqdır 800. 800 ilə 720-nin cəmi olacaq 1520. Burada da çıxsaq 3980 kvadrat metr olacaqdır. Bu şəkildə deməli plana görə məktəbin həyət yanı sahəsinin 3980 kvadrat metr olduğunu tapmış olduq. 3-cü tapşırığa baxırıq. 3-cü tapşırıqda Elşin iti üçün döşəməsi düz bucaqlı şəklində olan dam tikmə qərarına gəldi. Əvvəlcə düz bucaqlı şəklində bir dənə qeyd edirik. Döşəmənin ölçüləri əvvəlcə 0,5, demək ki, eni 0,5 metr və 3,6 metrdir. 3,6 metr. Yəni eni 0,5, uzunluğu 3,6 metr olubdur. Lakin sonra damın uzunluğunu kiçildik. Yəni əvvəlcə bu təsəvvür edirdi ki, nəzərdə tutmuşdu bu ölçüləri, ancaq kiçildi. Nə qədərsə kiçildi, biz bunu bilmirik. Və dikdiyi damın sahəsi əvvəl fikirləşdirilənin 2-də 1 hissəsi qədər oldu. Yəni, 2-də 1 hissəsi o deməkdir ki, yarısı qədər oldu. Elşənin dikdiyi damın döşəməsinin perimetri nə qədər? Yəni, kiçildikdən sonra alınan dam budur. Yəni, bu hissənin, bu düzbucaqının perimetrini taparıq. Bunun üçün əvvəlcə baxaq görək, ümumilikdə düşündüyü düzbucaq şəkildə olan damın döşəməsinin sahəsi nə qədər olmalıydı? 3,6-nı vuraq 0,5-ə alınacaq 1,8 kvadrat metr. Demək ki, o düşünürdü ki, 1,8 kvadrat metrlik sahədə olan döşəməsini, yəni iti üçün döşəməsi olan dam tikəcək. Ancaq tikdiyi damın sahəsi əvvəl fikirləşdik. Yəni fikirləşdik 1,8, ancaq 2-də 1 hissəsi qədər oldu. Bu deməkdir ki, 1,8-in 2-də 1-ini taparaq. Yəni, yarıya bölərik. Və yaxud da 0,5-ə vura bilərik. Alınacaq 0,9 kvadrat metr. Demək ki, alınan döşəmənin sahəsi 0,9 kvadrat metrdir. Burada. Bizə məlumdur. Yəni, uzunluğundan azaldılıbsa, biz artıq eninin 0,5 olduğunu bilirik. Çünki eni dəyişdirilməyib. Yalnız uzunluğu dəyişdirilib. Bunun üçün ümumi sahəsini bilirik ki, 0,9-dur. Eni isə bu qədərdir, 0,5-dir. Uzunluğunu tapmaq üçün, yəni tikildikdən sonra, yəni tikilən damının döşəməsinin uzunluğunu tapmaq üçün, yəni bu hissəni tapmaq üçün ümumi sahəni 0,9-u bölərik 0,5-ə. Yəni sahəni bölək 0,5-ə, yəni eninə. Alınacaq
1,8. Demek ki bu düz bucaqlanan kiçiklikdən sonra uzunluğu olub 1,8. Və eni isə 0,5. Həmin tikdiyi daman döşəməsinin perimetrini tapmaq üçün yəni adi qaydada uzunluğu 1,8, üstə gəl eni 0,5, vurarıq 2-yə. 1,8-ə 0,5-i toplasaq 2,3 alınacaq. Vurarıq 2-yə. Olacaq 4,6 metr. Perimetr metrlə ifadə olunur. Yəni buradan da artıq eşənin tikdiyi damın döşəməsinin perimetrinin 4,6 metr olduğunu tapmış olduq. 4-cü tapşırığa baxırıq. Yəni çox deməli asan məsələlərdir. Sadəcə olaraq düzgün yolunu tapmaq lazımdır. 4-cüdə verilibdir. Verilən üstdəki bağın, yəni hər hansı bir bağ verilibdir və bu şəkildə qeyd olunub ki, hansı ki göl əkilibdir, bağın bu şəkildə, bu hissələrdə var. Şəkildə verilən ölçüdəki bağın künclərində hər birinin sahəsi 9 kvadrat metr olan, yəni hər birinin sahəsi 9 kvadrat metrdir olan kvadrat şəkilli güllü isə alınmışdır. Yəni kvadrat şəkilli o deməkdir ki, bura A-dırsa, bura da A-dır. Yəni bütün tərəfləri, bu kiçik kvadratların bütün tərəfləri eynidir. Qalan hissədə isə yonu çəkilmişdir. Yəni bu hissədə yonu çəkilmişdir. Yonu çəkilən sahəsi neçə kvadrat metrdir? Və bizə də verilib ki, ümumilikdə bağın ölçüləri 24 metr uzunluğu və eni isə 16 metrdir. Bu zaman biz deməli bağın ümumi sahəsini tapmalıyıq. S bərabərdir 24 vur 16. 24-ü 16-ya vursaq alacaq 384 kvadrat metr. Sonra isə bütün bağın sahəsindən güllük olan sahələrin cəmini çıxsaq, yəni biri 9 kvadrat metrdirsə, 4 hissədə əkilibsə, bu zaman 384-dən çıxarıq ümumilikdə gül əkilən sahələrin cəmini. Yəni 9-u vurarıq 4-ə. 4 dənə olduğu üçün 4-ə vuraraq sahəsini çıxarıq. Yəni birinin sahəsi 9 kvadrat metrdirsə, 4 dənə olduğu üçün 4-ə vuraraq. 384-dən də çıxarıq 36, alınacaq 348 kvadrat metr. Demək ki, yonca əkilən sahənin deməli, sahə 348 kvadrat metr olacaqdır. 5-ci tapşırığa baxırıq. Hər birinin sahəsi 9 kvadrat metr olan 3 kvadrat yerinə qoyulmuşdur. Amma düz bucaqlı perimetrini tapın. Bu şəkildə düz bucaqlıdır. Və hər birinin sahəsi 9 kvadrat metrdir. Bu deməkdir ki, kvadratdır isə demək bütün eyni ölçülü kvadratlardır. Və bizdən ümumilikdə bu bütövlükdə bu fiqurun perimetri soruşursa, düz bucaqlı perimetri soruşursa, biz bilməliyik ki, bu kvadratın tərəfi nə qədərdir? Eyni zamanda kvadratın tərəfi bu düz bucaqlının eninə bərabərdir. Bu zaman hansı ədədi özünə vursaq, yəni biz bilirik ki, düz bucaq kvadratın sayısı A kvadratın bərabərdir, o da 9-a bərabərdir. Bu zaman A olacaqdır 3. Çünki bir tərəfi 3 olarsa, 3-ü 3-ə də vursaq 9 alınır. Demək ki, eni 3-ə bərabər. Yəni bölünən də hissələrin hər biri 3-dür. Yəni, 3 dənə tərəfi birlikdə bu düz bucaqlının uzunluğunu mənə gətirir. Demək ki, 3 dənə hissədən ibarətdirsə, bu düz bucaqlının uzunluğu 3 vur 3 bərabərdə 9 metr olacaqdır.
Ümumilikdə bu tərəf 9 metr isə deməli qarşı tərəfdə 9 metr olacaqdır. Perimetrini tapın deyir. Bu zaman artıq bu düz bucaqlının eni 3, uzunluğu isə 9 olduğunu bildik. Bu zaman perimetrin adi qayda eyni və uzunluğunun cəminin 2 misli. 9-dan 3-ün cəmi 12, 12-ni də 2-yə vurarıq, alınacaq 24 kvadrat metr. Və 6-cı da uzunluğu 5,8 metr, eni 4,2 metr olan otağı döşəməyə vurmaq üçün eni 0,3 bu otağa aiddir. Və 0,3 eni 6 metr uzunluğu olan taxtada neçə dənə almaq lazımdır. Bunu bilmək üçün əvvəlcə baxaq, bu isə taxtaya aiddir, taxtanın ölçüləri. Ümumilikdə baxarıq görək, otağın eni və uzunluğu, yəni otağın sahəsi nə qədərdir? S, otaq. Otağın sahəsini tapmaq üçün həmin otağın uzunluğu ilə eninin hasilini tapmaq lazımdır. 5,8 ilə 4,2-nin hasilini taparaq. 5,8 bura 4,2 alınacaq 24,136 kvadrat metr. Bir taxtanın tutduğu sahə, yəni bir taxtanın sahəsi nə qədərdir, hansı hissəni tutur. Bunu bilmək üçün taxtanın sahəsini taparıq. Taxtanın eni 0,3, uzunluğu 6 olduğu üçün olacaqdır. 0,3-ü 6-ya vuranda 1,8. Demək ki, otaqda neçə dənə 1,8 kvadrat metrlik sahə var? Yəni, 24,136-nın çayısində 1,8 neçə dəfə yerləşir? Bunu bilmək lazımdır. Buna görə də otağın sahəsini 24,136-nı bölərik. Bir taxtanın sahəsini 1,8-ə. Bu da təxminən 13,53, yəni təxminən bu deməli alınacaqdır. Yəni buradan da təkliyə qədər yuvarlaqlaşdırarıq, bölünmədə bu şəkildə alınır. Təkliyə qədər yuvarlaqlaşırsaq 14 alınacaqdır ki, təxminən deməli 14 taxta lazımdır ki, bu otağı döşəməyə vurmaq taxtanı tam olaraq ödəsin. Və həll üsullarınızı təqdim edin. Deməli, qeyd etdik ki, otağın sahəsini taparıq. Sonra isə bir dənə taxtanın sahəsini taparıq. Yəni ki, ölçülərinə görə. Sonra otağın sahəsini bir dənə taxtanın əhatə etdiyi sahəyə bölərik ki, neçə dənə taxta lazımdır. Yəni, 14 taxta, deməli, ən çox, deməli, burada 14 taxta kifayətdir ki, düşmək. Nəyə taxta ilə deməli vurulsun döşəməyə. Ancaq bu işdə taxta etkisi haqqında fikirlərinizi yazın. Nəzərə alsaq taxtanın ölçülərini və qalan hissələr də ola bilər. Hansı ki, daha çox da istifadə oluna bilər ki, yəni ən azı 14 taxta istifadə olunar ki, usta işləyərkən onun deməli döşəməyə vurduğu taxtanın qaydasına, qanununa görə taxtanın sayı da daha çox istifadə oluna bilər.